Karantinin sertleştirildiği şehir ve rayonlarda 190 manatlık bir defelik ödeme yeniden verilecek. Emek ve Əhalinin Sosial Müdafiyesi Nazirliğine sertleştirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 10 şehir ve rayon üzere Şeki, Lənkəran şehirlerinin Qax, Zaqatala, Biləsuvar, Cəlləbad, Masallı, İsmayıllı, Quba, Xaçmaz rayonlarında gelirini itirən qeyri-formal işleyen az təminatlı şəxslere yaşayış minimumu həcmində bir dəfəlik ödeme, yəni 190 manat verilməsi planlaşdırılır. İşsiz kimi qeydiyyatda olan və karantin rejiminə görə gelirini itirən qeyri-formal çalışan şəxslərdən ibarət az təminatlı şəxslərə yaşayış minimumu həcmində 190 manat həcmində bir dəfəlik ödəmənin verilməsinə başlanılır. 190 manat bir dəfəlik ödəmə verilməsi üçün artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin elektron bazasında mövcud olan informasiyalardan yeni istifadə olunacaq. Yəni bundan öncə həmin şəhər və rayonlar üzrə bir dəfəlik ödəməni almış işsiz şəxslər müəyyən edilərək Nazirlər Kabinetinin qayda və meyarlarına uyğun təkrar yoxlamaya cəlb ediləcəklər, elektron yoxlamadan söhbət gedir və bu qayda və meyarlara uyğun gələn vətəndaşlar bu ödəməli təmin ediləcəklər. Həmin vətəndaşların banklar tərəfindən bank kartlarına bu ödəmələr həyata keçiriləcək. İlkin proqnozumuza görə təxminən 100 mindən çox vətəndaşa bu şamil ediləcək. Bu məqsədlə 20 milyon manat vəsait ayrılıb. Ölkə başçısının sərəncamına əsasən pandemiyadan zərər çəkmiş sahələrdə çalışan muzlu işçilərə əmək haqlarının ödənilməsi, fərdi və mikro sahibkarlara maliyyə dəstəyinin göstərilməsi davam etdirilir. Əmək ödənişlərlə bağlı 1900 vergi ödəyici üzrə 9300 muzlu işçi sayı mövcuddur. Eyni zamanda fərdi sahibkar olaraq 13 mindən çox vergi ödəyicini əhatə etməkdir. 1 noyabr tarixinə maliyyə dəstəyindən bağlı əmək ödənişləri ilə əlaqədə olaraq 204,6 milyon manat, mikro sahibkara, fərdi sahibkara isə 77,6 milyon manat vəsaitin vergi ödəyicilərinin bank hesablarına köçürülməsi təmin edilmişdir. Bu da ümumilikdə 130 min vergi ödəyicini əhatə edir. Operativ qərargah bir daha qeyd olunan şəhər və rayonların sakinlərini evdə qalmağa və karantin rejiminə əməl etməyə çağırır. İlkin Həsənli, Turan Mustafayev, Turan Ədalət, Baku TV.